İsmayıllıda İsmayıllı Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının 4-cü tağımının əməkdaşları tərəfindən əhəmiyyətli yollarda piyadalar, malqara, kənd təsərrüfatı texnikasının və küçə ticarətinin təhlükəsizliyinin təmini mövzusunda maarifləndirici tədbir keçirilib. Tədbirdən öncə 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəli sükutla yad edilib. İsmayıllı rayon Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının 4-cü tağımının əməkdaşları, şəhər və kənd bələdiyyə sədrləri, müəllimlər, şagirdlər həmçinin fəal kənd sakinləri iştirak ediblər. Tədbirdə çıxış edən Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının 4-cü tağımının baş leytinantı Akşin Osmanov keçirilən tədbirin Baş Dövlət Yol Polisi İdarəsinin rəhbərliyinin müşavirəsi zamanı yol hərəkəti təhlükəsizliyinin təmini həmçinin hərəkət iştirakçılarının yol hərəkəti qaydalarına əməl etmələrinə nəzarətin gücləndirilməsi məqsədi ilə təşkil olunduğunu bildirib. Maarifləndirici əhəmiyyət kəsb edən tədbirdə əsasən xidməti ərazidə baş vermiş yol nəqliyyat hadisələrinin səbəbləri və şərtləri, yaşayış məntəqələrində piyadaların hərəkəti, malqaranın nəzarətsiz və müəyyən olunmayan yerdən ötürülməsi, kənd təsərrüfatı texnikalarının yollarda hərəkəti və s. kimi məsələlər müzakirə olunub. İştirakçıları maraqlandıran suallara izah və şərhlər verilib. Sonda ictimaiyyət nümayəndələri kənd cəmaatı adından görüşün təşkil olunmasına görə Daxili İşlər Nazirliyi və Baş Dövlət Yol Polisi İdarəsinin rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Müəyyən işlər görüləcək. Bizim öz tərəfimizdən də, bələdiyyə tərəfindən də, bir də məktəb direktorları tərəfindən o işlər görüləcək. Təkliflər irəli sürüldü, piyada keçidlərindən bağlı. Biz o təklifləri qeydiyyata almışıq və rəhbərimizə məruzə eləyəcək. Havva Qurbanqızı, Leyla Nadirqızı, İsmayıllı.